Göy üzündə açıq, mavi səma, parlayan günəş və səhər çağı studiyasında canlı ifalarla sizi salamlayırıq. Sabahınız xeyir olsun. Əslində sadaladığım bütün bu nüanslar günün uğurlu başlanğıcından xəbər verir. Baxır kim həyata hansı istiqamətdən baxır. Biz isə hər zaman pozitivik və inanırıq ki, bu enerjini də ekran otayına ötürməyi bacaracaq. Əslində əbəs yerə deyil ki, Azərbaycanın xalq artisti, sevilən bəstəkarlarımızdan biri olan Cahangir Cahangirovun canlı ifası ilə, daha doğrusu onun bəstələrindən birini canlı ilə bizim studiyamızda çox dəyərli Elvin Fəridli səsləndirdi. Təşəkkür edirik Elvin, sizə xoş gəlmişsiniz proqramımıza. Və tamaşaçıların da diqqətinə çatdıraq ki, bugün bol-bol Cahangir Cahangirov bəstələri səslənəcək. Təbii ki, bu da məhz bugün onun doğum günü ilə bağlıdır. Hər birinizə salamlayırıq. İnanırıq ki, 3 saat ərzində bizi tək qoymayacaqsınız. Çünki biz proqramımıza hazırlayarkən məhz sizin zövqünüzü, sizin istəklərinizi nəzərə alaraq studiyamıza çağırdığımız qonaqlar olsun, toxunduğumuz mövzular olsun. Bunların hər birini məhz sizin üçün seçirik desək, təbii ki, daha düzgün və...